Bugün səhər səhər bir Naxçıvandan olan qardaşımız mənə mesaj attı və çox xahiş elədi ki, bunu mütləq səsləndirim mən öz səsimdən efirə. O, Hikmət Həsənova, generallarımız Hikmət Həsənova, Mayıs Barxudarova və Mübariz Rızayevə, eləcə də yüksək rütbəli zabitlərə bir müraciət hazırlayıbdı. İstərdim ki, o müraciət isə təqdim edeyim. Çox xahiş edirəm, hamını diqqətlə qulaq asın. Olduqca vacib ibrətamiz bir çağırışdır. Görün, qardaşımız nə deyir. Etməyin. Etmə deyə başlayacağım. Bir zamanlar Naxçıvanda yaşadığım vaxt keçmiş Daxili İşlər Naziri Əhməd Əhmədova çox deyildi. Etmə. Əhməd Əhmədovu 90-cı illərdən tanıyırdım və günlük döyüşlərində necə şücaətlə döyüşdüyünü də çox yaxşı bilirdim. Amma bir gün Əhmədi nazir etdilər. Əhmədi general etdilər. Onun hörmətindən sui-istifadə edərək belə onun əli ilə də bu məzlum xalqa divan tutdular. Əhmədə çox etmə deyildi. Ancaq onun gözünü bürüyən rütbə və hırsı onu Əhməd Əhməd olmaqdan çıxarmışdı. Bir gün Əhmədin həbsini duydum. Dediyi bir şey var idi. Etişlərimdən dolayı həbs edilsəydim, belə yanmazdım. Üzərimə qoyulan günah daha ağır. Niyə bunu xatırladım? Artıq iki aydan çoxdur ki, Hikmət Həsənov, Mayıs Barxudarov, Mübariz Rızayev kimi generalların və bir çox yüksək rütbəli zabitlərin səhlənkarlıqları cinayətləri haqqında söhbətlər gedir. Ancaq heç biri çıxıb da mərd-i mərdana deyə bilmirlər ki, biz bir cinayətləri etdik ya etmədik, bu günahları işlədik ya işləmədik. Buradan onlara xatırlatmaq istərdim. Əhməd Əhmədovun taleyini unutmasınlar. Onu bir anlıq da olsa gözləri önündə canlandırsınlar. Bugünkü səhvləri sabah və ya başqa bir gün vətənə xəyanət kimi qiymətləndiriləcək. Çünki etişlərin üzərində hər zaman pürüzki var. Bu, siyonizmin bir qurğusudur. Şəxsə mən inanmıram ki, onlar vətənə xəyanət etsinlər. Amma aldadılaraq sizə əməlinizdə xəyanət var deyiləndə çox gec olacaq. Gözünüzə dönüm, belə səhvlərə hamımız kimi sizlər də yol verə bilərsiniz. Bu da vətən sevgisindən qaynaqlanır yəqin. Onun üçün də sizlərə səslənirəm. Sabah, o biri gün, övladlarınız insan içinə çıxa bilsinlər deyə, daha dərin bataqlığa batmadan, çox tez bir zamanda bu sistemin, bu rejimin içindən uzaqlaşaraq, tez bir zamanda hər şeyi atın, çıxın, özünüz şəxsən olanları danışın, səhvlərinizi etiraf edin. Zərərçəkənlərin özlərindən, ailə üzvlərindən, başsız qoyduğunuz gəlinlərdən, yetim qoyduğunuz körpələrdən üzr istəyin. Biri var səhv və bu səhvin nəticəsində baş vermiş cinayətkar əməllər, cinayətkar nəticələr, bir də var qəstlə bilə-bilə törədilmiş cinayət, vətənə xəyanət. Bu günahların hansı ağırdır? Yaxşı-yaxşı düşünün. Siyonizmin zaynaqlarından qurtulun. Etməyin. Bir zamanlar General Leytnant Əhməd Əhmədova dediklərimi sizlərə deyirəm. Etməyin. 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 Yasam vətənlər, mən bu müraciətə qoşulub buradan hörmətli Hikmət Həsənova, hörmətli Mayıs Barxudarova, hörmətli Mübariz Rızayevə və bu prosesdə iştirak edən yüzlərlə zabit qardaşıma müraciət edirəm. Mən də sizin vətən xaini olduğunuza inanmıram. Amma siz vətənə xəyanət cinayətinin iştirakçılarısınız. Bilərəkdən və ya bilməyərəkdən. Təbii ki, həqiqəti gələcəkdə aparılacaq müstəqil istintaq, objektiv istintaq müəyyənləşdirəcək. Amma sizdən çox xahiş edirəm. Bu qardaşımızın müraciətinə uyun. Sizə bir şey də xatırlatmaq istəyirəm. Əgər siz o müraciətə uyub
Bugün xalqın qarşısına çıxıb, üzr istəməsəz, olanları özünüz deyib, etiraf edib, başsız qoyduğunuz ailələrdən yarımzan etdiyiniz, ruhən, psixoloji olaraq məhv etdiyiniz o qazi qardaşlarımızdan və qət etdiyiniz ailələrin başçılarından, həyat yoldaşlarından üzr istəməsəniz, sizi bu hakimiyyət bundan sonra daha dəhşətli cinayətlərdə istifadə edəcək. Sizə hər an, bunu bilərsiniz, hər an Rövşən Əkbərov olduğu kimi, hər an həbslə hədələyib, sizi şantaj edərək özlərinin çirkin niyyətlərinə xidmət etdirəcəklər. Mayıs Barxudarov, danışın, susmayın. Hikmət Həsənov, susmayın. Mübariz Rzayev, susmayın. Bu mənim sizə bir qardaş kimi, bir Azərbaycanlı kimi, bir vətəndaş kimi müraciətimdir. Təkrar edirəm, əgər siz bugün çıxıb xalqın qarşısına, mən tutduğum vəzifədən istifa edirəm ona görə ki, əskərlərimi qoruya bilməmişəm, aldadılmışam. Nəcməddin Sadıqovun, bilmirəm, kimlərinsə əmirlərinə, cinayətkarcasına əmirlərinə uymuşam, qanunu pozmuşam, səhv eləmişəm desəniz, gələcəkdə inanın mənə, o qardaşın müraciətində deyildi kimi, sizi vətənə xəyanətdə heç kəs ittiham edə bilməyəcək. Çünki siz vaxtında hər şeyi etiraf etdiniz. Amma indən mən sizə deyirəm, əgər bu addımı atmayacaqsınızsa və bugündən sonra da Eləməliyev kimi bir psixoloji xəstəyə, psixi xəstəyə bu cinayətkar rejimə imkan verəcəksiniz ki, sizdən yenə də çirkin niyyətləri üçün istifadə etsinlər və bundan sonra siz daha dəhşətli cinayətlər törətməyə məcbur ediləcəksiniz, bunu bilin, indi bunu deyirəm, bir hüquqşünas kimimizdə mən izah edirəm. Siz gələcəkdə mütləq vətənə xəyanət maddəsi ilə iddiam olunacaqsınız. Və ondan sonra övladlarınız, nəvələriniz, həyat yoldaşlarınız necə yaşayacaqlar bu məmləkətdə? Bu barədə bir yaxşı-yaxşı düşünün. Sevinc Babazadənin, Sevinc İskəndərovanın, Təbrizin həyat yoldaşının dediklərini unutmayın. Sizə də çörək satmayacaqlar bu məmləkətdə. Sizin də evinizi gecə ilə daşqalaq edəcəklər. Sizin də həyat yoldaşınızın yataq otağına girməyə cəhd edilən və bunu təşkil edən polislər, narkomanlar tapılacaq. Mən sizə bir qardaş kimi, bir Azərbaycan vətəndaşı kimi müraciət edirəm. Sizinki kimi Azərbaycanda general olmayan minlərlə, milyonlarla kişi var, acından ölmürlər. Sizinki kimi vəzifədə olmayan, sizinki kimi əskərindən, zabitindən rüşvət almayan, villaları, milyonları, heyvan sürüləri olmayan yüz minlərlə, milyonlar Azərbaycan kişisi var. Heç kəs acından ölmür. Siz də ölməyəcəksiniz. Bu cinayətkar rejimdən yaxanızı qurtarın. İstifa verin. Çıxın xalqın qarşısına. Üzr istəyin və nə baş verdiyi haqqında və sizə əslində bu cinayətləri kimlərin etdirdiyi haqqında xalqa dəqiq məlumat verin. Sonra çox gec olacaq. Bunu mən özümə borc bildim ki, bugün deyəm. Xahiş edirəm mənim bugünkü müraciətimə əzizən vətənlər. Kəsib bu hissəsini paylaşın. Və şəxsən Mayıs Barxudarova, Hikmət Həsənova və Mübariz Rzayevə eləcə də bu cinayət prosesində 2017-ci də bu proseslərdə iştirak edilən bütün zabit və əskərlərimizə çatdırın. Sonra onlara vətənə xəyanət iddiamı veriləndə deməsinlər ki, vaxtında deməmisiniz. Sözümü deyə bildim mi? Mənim başa düşdünüz mü? Xahiş edirəm. Mən bütün Azərfiyyət mahalləsinin üzvlərindən xahiş edirəm. Mənim bugünkü müraciətimi Mayıs şəxsən Barxudarova, Hikmət Həsənova,
Mübariz Rzeyev'e ve bu prosesde iştirak edilen hamıya çatdırın. Əsr vətənlər, mən hər gün demək olar ki, Mayıs Barxudarovun, Hikmət Həsənovun, necə də Mübariz Rzeyevin yaxınlarıyla təmasda oluram. Yəni, onlara hürmət edən, onlara inanan insanlar var. Hətta onların heç bir qohumluğu olmadan, şəxs tanışlığı olmadan, sadəcə olaraq Qubatlan olduğuna görə, nə bilim, Füzuldan olduğuna görə, onlara hürmət olan, yericilik hissləri ilə yaşayan insanlar var ki, mən ola bunlar da təbii normal qəbul edirəm. Yüzlərlə adam mənə zəng edib bu məsələləri tartışırıq, danışırıq. Mən onlardan xahiş edirəm. Mənim bu müraciətimi hürmət etdiyiniz o insanlara çatdırın. Cinayət baş verib və bu cinayətin iştirakçıları məhz bu adamlardır. Mayıs Barxudarov şəxsən özü, Hikmət Həsənov şəxsən özü, Mübariz Rzeyev şəxsən özü və əsrə vətənlər. Üçüncü korpusa komandir qoyula Mübariz Rzeyev haqqında mən sizə bir material təqdim edəcəm. Adam gecə gündüz yatırmış orada. Gecə gündüz. Mən yenə deyirəm, onları o müraciət edən Naxçıvanlı qardaşım kimi mən də onları hələlik vətən xaini hesab eləmirəm. Vətənə xəyanətdə onları mən iddiam edə bilmərəm. Ərimdə çünki hüquq əsasları, faktlar yoxdur. Lakin törədilən əməl Azərbaycan dövlətinə və vətənimizə xəyanətdir. Biz bunu araşdırmalıyıq. Bu adamlar şuurlu şəkildə, qəstlə və bilə-bilə mi bu cinayəti törədiblər, bu vətənə xəyanəti, yoxsa onları qulluq mövqeyindən kimsə istifadə edərək onları öz əmrinin quluna çevirib. Bunu da bilməyimiz o adamların özlərinin danışmağından və etiraflarından asıldır.